Mini Floyd, it's me. Mini Floyd. Ну, Николай, что ты? Sentyabrın 20-sində səfərbər olunduqdan sonra Qərb Hərbi Dairəsinin Belqorod poligonunda 2 gün saxlanılan Anatoli Zaytsev artıq bugün Ukraynada əsir düşüb. Əsir düşdüyü istiqamət isə Xarkov vilayətinin Kupyansk şəhəridir. Anbarları qoruyan Anatoli ruslar geri çəkiləndə içkili olub, onu atıb gediblər. Ayıldıqda tək qaldığını görən Anatoli bir aya yaxındır gizlənib, tapdığını yeyib. Bugün aclığa dözməyib, yola çıxaraq Ukraynalı hərbiçilərə təslim olub. Ukraynalı hərbiçilər əsri ailəsi ilə danışdırıblar ki, onun sağ olduğunu bilsinlər. Ну, успокойся. Ну, я всё рассказал, я покажу, откуда я пришёл, церковь я покажу. Я покажу. Давай, договорись, позвоним. Да?